Salam əziz dostlar, əziz futbol əvəzkarları. Xoş gördük sizləri. 23 sentyabr tarixində İtaliyanın Milan şəhərində 2019-cu ilin ən yaxşı futbolçusu müəyyənləşib. Golaz FIFA-nın rəsmi saytına istinadən xəbər verir ki, bu, Barcelona'nın kapitanı Lionel Messi-dir. Argentinalı hücumçu Juventus'un futbolçusu Cristiano Ronaldo və Liverpool'un müdafiəçisi Virgil van Dijk'la mübarizədən qalib ayrılıb. 32 yaşlı futbolçu 6-cı dəfədir bu mükafata layiq görülür. O, 2009, 2010, 2011, 2012 və 2015-ci illərdə ilin ən yaxşısı seçilmişdir. İlin ən yaxşı məşqçisi Liverpool'un çalışdırıcısı Alman mütəxəssis Jürgen Klopp olur. O həmkarları Mauricio Pochettino və Jose Guardiola'nı arxada qoydu. İlin ən yaxşı qapçısı adına Liverpool'dan Alisson Becker layiqdir. Braziliyalı qalkiper, digər namizədlər Manchester City'nin qapçısı Ederson və Barcelona'nın qapçısı Andre Ter Stegen qabar var. Ən yaxşı qadın futbolçu adına isə Megan Rapinoe, Abşin Rey klubunun futbolçu sahib çıxıb. O, İngiltərənin Lyon klubunda oynayan Lucy Bronzu və Abşin Orlando Pride klubunda oynayan Alex Morgan qabar var.